Qadının namaz qıldığı iqamə verməlidirmi? Qadın namaz qıldıqda bəzi alimlər deyiblər ki, qadın üçün iqamə yoxdur. İqamə məşru olunub kişilərə, ricəl. Mən də Şeyx İbn Baz deyir buna, himullah. Deyib ki, qadın iqamə vermir. Namaza iqamə vermir, namaz qılır. Yəni, deyir, bu iqamədir, deyir, bu kişilər üçün deyir. Lakin bəzi alimlər deyiblər ki, yəni verə bilər. Ümumiyyətlə, qadınların azan və iqamə arası, yəni azan iqamə verməsi bir neçə rəy var, ixtilaf da alimə arasında. Lakin bir qrup alimlər deyir, yəni ixtilaf da, yəni fiqhdə, yəni baxsan, yəni hökmünə, yəni bir neçə rəylər var. Bəzi alimlər deyir, verir, bəzi alimlər deyir, məkruhdur, bəzi alimlər deyir, mübahdır, bəzi alimlər deyir ki, onlara vacibdir, bəzi alimlər deyir, vacib deyil. Yəni ixtilaf da, Allah əlimə, yəni iqamə, yəni verib qılsa bir şey yoxdur inşallah.